bu mənim atamdır. Bu məndən böyük qardaşımdır. Bu son beşiyimli qardaşımdır. Mehdiyev Hümmətdir, Mehdiyev Fikrətdir, Mehdiyev Mehdidir. Bu bacımdır, bu gəlindir. Bu da anamdır. Erməni qəsbkarları Ballı qayaya piyes atardasa 4-5 radələrində hücum ediblər. Orada 7 ailə olub, palatkada yaşayırlar. Bu palatkada yaşayanlardan 6-sı mənim ailə üzvüm olub. 1992-ci il avqustun 28-də ermənilər Cahid Mehdiyevin ailə üzvləri ilə bərabər yaxın qohumlarında qətlə yetirib. Tarixi Ballıqaya qətliamı kimi düşən hadisə zamanı 6 ailənin 24 üzvü yatdığı yerdə amansızcasına qətlə yetirilib. Eyni vaxtda çadır verdilər Güllüyə hamısı. 3 dəfə hiss elədim ki, mağazini dəyişdilər, 3 dəfə dəyişdilər, atdılar. Arada sakitçilik oldu bir də. Da mən də yaralandım. Bütün qolumdan, qıçımdan, nə bilim, başımdan, hər yerdən 8 güllə dəyib, avtomat güllə. Granat atdılar, nə atdılarsa o da düşdü, belə stol vardı, stolun üstündə yuxarıda partladı. Ermənilərin Göranboyun Ballıqaya kəndində qətlə yetirdiyi ailələr Laçının Nağdalı kənd sakinləri idi. Düşmən ev eşiklərini işğal edəndə Murovdağı aşaraq Ballıqaya sığınmışlar. Maldarlıqla məşğul olan ailələr Alaçıq quru müvəqqəti burada yaşamağa qərar vermişdilər. Amma deyirsən saydığını say, görfələk nə sayır? Qətlə yetirib, sonra da odlamışdılar. Oradan xalam gelin ki, qonşuluğundakı oranı vəhşicəsinə güllələmişdilər. 2 nəfər orada sağ qalmışdı. Bibimgildəkilində elə bir nəfər Şəhla gəlinləri çıxmışdı. Hamısının vəhşicəsinə qırmışdı amansızcasına. Ermənilər 33 yaşlı Hürzaman Hümbətovanı 6 az yaşlı övladı ilə birgə qətlə yetirdikdən sonra meyitlərini yandırıb. Ora çatdım ki, nə var ki, güllə ilə qırdıqlarını güllə ilə qırıblar, odladıqlarını odlayıblar. Öz deməli, daxalıma çatdım ki, daxal yandırıblar, yatıbdı, uşaq yanıb hamısı. Yatır üstünə şifer, taxta qırıqları, tozun torpağın içində sürsümükləri görkür. Yoldaşım idi, sonra 6-5 nəfər oğlum, 1 nəfər qızım. Böyük oğlumun 12 yaşı vardı, balacanın 6 aylığı idi, hələ bucaqda idi, hamısı qətlə yetirir. Həmin gecə 9 nəfər də ağır yaralanır. Faciədən 32 il ötməsinə və uzun müddətli müalicə prosesinə baxmayaraq, yaraları hələ də sağalmayıb. Hətta bəziləri bədənlərində gəzdirdikləri qəlpə ilə yaşayır. Bu faciənin bir tək mənəvi məlhəmi torpaqlarımızın azadlığa qovuşmasıdır. Ordumuzu yenə sağ olsun ki, o yerləri aldı. Getdik, həmən yeri bir ziyarət eləyə bildik. Təsəllim bir oldu ki, torpaqlarımız alınır. Südabə Cahangirli, Kamran İsayev, ASTV Xəbər.